Dayı, bax, bugünkü mitingdən nə gözləyirsiniz? Bugünkü mitingdən haqqın, ədalətin bərpasın. Belə deyək də, Avropa Parlamentinin 2 gün bundan öncə verdiyi qərara görə və indiki mitinglə Azərbaycan hakimiyyəti siyasi məhbuslarla bağlı məsələləri yumşaldacaq mı sizcə? Hesabla yumşaltmalıdır. Başqa variant görmürəm. Müasir dünyada yaşayırıq, əsarətdə olmaz yaşamaq. İnsanların yaşamaq hüququ var. Hüququ bərpa olunmalıdır. Biz Ümumi olaraq bax belə deyək də, bax Azərbaycan xalqı sanki siyasi proseslərə qarışmır. Sanki özünü yorğun kimi göstərir. Buna səbəb nədir? Və yaxud da siz bizim televiziya vasitəsilə Azərbaycan xalqına hansı mesajı vermək istəyirsiniz? Haqla, ədalətlə yaşam tərzi olmalıdır. Qonşu dövlətlər bizə nümunədir. İnsanların kredit borcu silinir. Gürcüstanda bizdə işıq pulu, qaz pulu verməyə çətinlik çəkirik. Arzu edirik, yaxşı olsun. Sağ olun, bu qədər.